Zaqatalada ərvə arvad dəm qazından zəhərlənib. Hadisə gecə saatlarında rayonun yuxarı Tala kəndində baş verib. Kənd sakinləri 23 yaşlı Rauf Qırtımov və onun həyat yoldaşı 19 yaşlı Kəlmət Qırtımova yaşadıqları evin vanna otağında dəm qazından zəhərləniblər. Zəhərlənmə əlamətlərlə xəstəxanaya daxil olan ərvə arvada dərhal ilkin tibbi yardım göstərilib. Həkim müayinəsi və araşdırması zamanı ərvə arvadın dəm qazından zəhərləndiyi məlum olub. Dünən gecə bir radələrində xəstəxanamızın reanimasiya şöbəsində iki xəstə dəm qazından zəhərlənmə diaqnozu ilə daxil olub. Qırtımov Rauf Əlbəy oğlu, Qırtımova Kəlmət Rəcəb qızı. Xəstələrə tibbi yardımlar olunub, hal-hazırda ümumi vəziyyətləri stabildir. Xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilən hər iki şəxsin vəziyyətinin hazırda orta stabil olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.